gelip Laçın'da yaşayanlar, Laçın'a köçürülenler içerisinde dost tanış var, telefon arabası saklıyor. Gün ərzində ən az uçanda 8-10 reis vertolyot gelir. 17-18 reis vertolyot gelir o üzerimize. Həmin Rus sülhəramlarının vertolyotları. Ancak bu helikopterler elə belə uçur o tərəf bu tərəfə. Və bu helikopterlerinde ben tipinden bilirəm, çünkü daim o 4 il ərzində biz elə vertolyot işləyirdik. Bundan bir ton, ton yarım qədər yük götürəbilir. Mi 8-lər. Bu Rus hərbi kontingentinin də sayı məlumdur. Neçə minlər.